Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva 15 iyun Milli Qurtuluş Günü münasibətilə özünün Instagram səhifəsində paylaşım edib. Biqaz xəbər verir ki, paylaşımda deyilir: Əziz həmvətənlər, sizi Milli Qurtuluş Günü münasibətilə təbrik edir, hər birinizə ən xoş arzularımı çatdırıram. Qoy vətənimizdə həmişə sülh və əmin-amanlıq hökm sürsün. Qoy Azərbaycanın müstəqilliyi, xalqımızın azadlığı əbədi olsun. Hər birinizə möhkəm can sağlığı və xoşbəxtlik arzulayıram.